Siyaset təkcə radikallıq deyil, siyaset həm də diplomatiyadır. Siyaset nə zaman geri çəkilməyini bacarmaq, nə zaman susmaq, nə zaman danışmaq, nə zaman irəli getdiyini bilmək bacarığıdır. Siyaset ideologiya deyil. Ölkədə müsbətə doğru dəyişiklik üçün xalq siyasətə qarışıb, siyasətçiləri də xalq seçməlidir. Bu sözləri Kanal 13-ə müsahibəsində Ümid Partiyasının sədri İqbal Ağazadə deyib. Partiya sədri bu seçimin kimin daha yüksək səslə danışması, kimin daha radikal olması ilə müəyyənləşdirilməməli olduğunu bildirib. Siyasətdə əsas olan problemlərin həlli qabiliyyəti və idarəetmə prinsipləridir deyə Ağazadə əlavə edib. Bəlkə bu ölkədə məndən daha yaxşı mübarizə aparanlar var. Bəlkə məndən daha yaxşı tənqidçilik eləyənlər var. Bəlkə məndən daha yaxşı iqtidara qarşı müxalif olanlar var. Lakin əminəm və əminliklə bunu deyirəm. Heç kim məndən və Ümid Partiyasından yaxşı bu ölkənin idarə olunması və problemlərinin çözülməsini heç kim həll edə bilməz. Fundamental qaydada A-dan Z-yə qədər bütün problemlərin həllində fərqli bir yollarımız var, fərqli mexanizmlərimiz var. Qoy kimsə tənqid etsin, qoy kimsə danışsın. Lakin bunun üçün əhali seçməlidir. Əhali hansı formada seçməlidir? Əvvəlcə siyasətə qarışmalıdır. Əhali əvvəlcə siyasi liderlər içərisində kim onun problemlərini həll edə bilər? Kim yaxşı qışqırdı yox, kim İlham Əliyevi daha yaxşı tənqid etdi yox, kim hakimiyyətə qarşı daha radikal mövqe nümayiş etdirdi məsələsi ilə həll olunmur. Mən sizə nə qədər desəniz nümunələr çəkirəm. Qonşu Gürcüstanda Saakaşvili hakimiyyətə gələnə qədər, ondan qat-qat öndə bütün reytinglərdə üstünlük gələn Usubaşvili var idi, Jvanya var idi mərhum, Nino Burcanadze var idi. Lakin idarəetmə fəlsəfəsinə və seçim imkanına görə vətəndaş seçdi ki, bu daha yaxşı ölkə idarə edir. Elə Ukraynanın özündə, Paraşenkanın seçkisinə qədər ən azı bir neçə adam var idi. Timoşenkodan tutmuş, hətta həbsxanada idi həmin dövrdə. Klişkodan tutmuş, digərlərinə qədər Paraşenkodan qat-qat irəldə edilər. Lakin idarəetmə məsələsində Paraşenkanın istər Klişkodan, istər Timoşenkodan daha yaxşı idarə edəcəyini gördülər. O cümlədən digər ölkələrin təcrübəsində də bu var. Qırğızistan modelində də var, başqa ölkədə. Mən demokratik ölkələri demirəm, çünki orada seçkilər bilavasitə həll edir və verilən mesajlar həll edir. Bu tip ölkələrə. Bəlkə bu gün yenə deyirəm, Ümid Partiyasından da, məndən də daha yaxşı bu ölkədə tənqid edən adamlar var. Daha yaxşı bu hakimiyyətə qarşı sərt mövqe nümayiş etdirənlər var. Lakin o ölkə problemlərinin həlli və yaxud da prezident olmaq üçün yetərli deyil. Prezident olmaq üçün, bu ölkənin problemlərini həll etmək üçün vətəndaş çıxışlarından, verdiyi mesajlarından, proqramlarından, ölkə problemlərindən yanaşmasından fundamental olaraq hər bir vətəndaşa nəyi vəd etdiyini çox aydın seçməlidir, əvvəlcə çıxışlardan seçməlidir. Və o adamı seçəndən sonra kimdir? Ondan sonra o adamların arxasında dayanmağı bacarmalıdır və deməlidir ki, mənim ölkəmin problemlərini bu həll edəcək. Əgər yox, hesab etsək ki, ölkə vətəndaşları, biz tamaşaçıyıq, bunlar öz başına həll edəcəklər, mən də görüm kimi alqışlayıram, ura, filan kəs əla danışdı, çox yaxşı dedi. Mən futbol oynamıram meydançıda. Bilirsiniz mi? Mən yaxşı oyun göstərim də, məni tamaşaçı alqışlasın, sonra da hər kəs çıxsın geçsin evinə, öz işi ilə məşğul. Mən məşğul olsun, mən ölkə problemi həll etmək istəyirəm. Mən ölkənin gələcəyini qurmaq istəyirəm. Ölkənin gələcəyini pafosda, ölkənin gələcəyini tənqidçiliklə təkcə, ölkənin gələcəyini təkcə radikal və barışmaz olmaqla qurmaq mümkün deyil. Siyasət təkcə radikallıq deyil, siyasət həm də diplomatiyadır. Siyasət nə zaman geri çəkilməyini bacarmaq, nə zaman susmaq, nə zaman danışmaq, nə zaman irəli getdiyini bilmək bacarığıdır. Siyasət ideologiya deyil. İdeologiya və ideoloji təşkilatlar fərqli şeylərdir.